Salam qızlar, hər vaxtınız xeyir olsun. Bugün mən sizinlə fərqli bir mövzuda paylaşım etmək istəyirəm. Bu mövzu nədir? İş mövzusudur. Və mənə kimlər diqqətlə qulaq assın? O xanımlar ki, onların yoldaşları evdən çıxıb gedib işləməyə qoymur. Və yaxud o xanımlar ki, körpə uşaqları var, onları kiməsə əmanət edib gedə bilmirlər. O xanımlar ki, işi başlaya bilərlər, amma əllərində sərmayələri, yəni mayaları yoxdur. Və o xanımlar ki, haradasa ucqar kənd yerlərində yaşayırlar və yaxud rayon yerlərində yaşayırlar və düşünürlər ki, işləmək üçün illa da şəhərdə olmalıdırlar və yaxud da harasa geyib gəlməlidirlər. Bax, bu tipli problemi olan bütün xanımlar mən çox xahiş edirəm, diqqətlə dinləsinlər. Mən bilirəm, bu səpkidə işlər barədə işləndə çoxunuz qeyri-ciddi yanaşırsınız. Və düşünürsünüz ki, yox, alınmaz, bu işlər yalandır falan. Amma yəni etiraf edəcəm sizə, mənim özümə də bu işi, haradasa 6 ay bundan qabaq bacım mənə bu işi təklif eləmişdir, yəni xanım. Bu işi mənə təklif eləndə mən özüm də biraz tərəddüddə yanaşırdım. Lakin buradan hal-hazırda Rənaya çox böyük təşəkkürümü bildirmək istəyirəm. Çünki bu israrlarından sonra mən bu işə başladım və bu iş sayəsində mənim əlavə gəlir və qazanç yerim yaradı. Mənim uzmanlıq alanım tamam fərqlidir. Mən özüm jurnalistəm, eyni zamanda aksesuars uyğulayıcısıyam. Amma sizə etiraf edim ki, mən bu işdən daha çox gəlir qazanıram, nəinki öz sahəmdən. Ona görə də yəni siz hansısa bir başqa işdə də belə işləyir ola bilərsiniz. Amma kimə indiki zamanədə mane olur ki, əlavə gəlir qazanç yəni mənbə, heç birimizə mane olmur, əksinə. Bu işin üstünlükləri nələrdir? Mən bunları da deyim, yekunlaşdırım. İlk öncə odur ki, sizin hal-hazırda, bax, əlinizdə heç bir pul yoxdur da, deyək ki, yəni heç bir manatınız da yoxdur. Heç bir sərmayəsiz, heç bir manat da sərf etmədən siz bu işi can rahatlığına qura bilərsiniz. İkinci, artan gəlir var və eyni zamanda da vəzifə olaraq da siz bu işdə artıb direktor vəzifəsinə qədər yüksələ bilərsiniz. Eyni zamanda burada artan gəlirdən də əlavə olaraq bizim daha çox, belə deyək də, bizə daha çox cazib görünən burada 500 manatdan haradasa 1000 dollara qədər olan demək, mükafat qazana bilmə şanslarımız var ki, yəni məncə heç birimiz də bu şansı qaçırmaq istəmərik. Sizə lazım olacaq gün ərzində öz vaxtınızdan hansı vaxtı ki biz sərf eləyirik, nə bilim, müxtəlif sosial şəbəkələrə, o vaxtı demək olar ki, yox eləyirik də biz orada heç nəyə sərf eləyirik. Həmin o vaxtdan 2 cənə saatınızı ayırın bu iş üçün, bu işlə məşğul olun. İnanın mənə çox faydasını görəsiz, ən azından sizə maddi olaraq o sərf etdiyiniz zaman maddi gəlir olaraq geri dönüş eləyəcək və sizə geri dönəcək. Allah hər birinizin qazancınızı bol eləsin, Allah hər birinizin yolunuzu açıq eləsin. Mən sizi yönləndirirəm, demək bizim direktorumuz Bəsti xanıma, ona yazın, ondan bu iş haqqında daha ətraflı məlumat alın, sizə İzah eləsin, necə ki, mən ilk başlayanda mənə çox dəstək olmuşdular və hər bir xırda detalına qədər mənə izah eləmişlər, nəyi necə eləmək lazımdır, 24 saat suallarıma cavab verirlər. Ona görə də mən buradan Bəsti xanıma da ayrıca bir təşəkkür eləmək istəyirəm. Mən çox sevinirəm ki, onlarla bir komandada oldum və mənə çox böyük dəstək oldular, minnətdarım buradan da və sizi də yönləndirirəm, Bəsti xanımla əlaqə saxlayın, iş barədə sizə daha ətraflı məlumat versinlər.